Parlament demokratik bir grup olmalıdır. Biz ne için İngiltere'sine, Fransa'sına, Almanya'sına hesaple bakmalıyız? Onların necə parlamentleri formalaşırsa, bizde de o civar parlament formalaşmalıdır. Öyle kenardan kimse kömeğine yok. Bizim milletimiz geldim tarihe malik bir millettir. Köküne geçsek, belki de parlamentarizmin ilk rüşeyimleri Türklerin tarihinde, geldim tarihinde var, hayatında var. Rol oynayıp ve demokratik bir büyütte kararlar kabul edildi. Düzgün kararlar kabul edildi. Ben isterdim ki bizim de böyle bir parlamentimiz olsun. Ve parlament eğer bırakılıpsa, bu parlamentin bırakılmasıyla bağlı karar verenler, teşebbüs edenler, inanırım ki istiyorlar ki böyle bir parlament formalaşsın. Ona göre biz parlament seçkilerine ümitle yanaşırız. Da burada kimse şahsi münasebetleri, dostluğu, kardeşliği artık rol oynamamalıdır. Bugün Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağının Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasının aksalında öz seçiciləri ilə görüşü keçirilib. Akif Nağı biz Qarabağın haqq bağıran səsiyik şüarı ilə 9 saylı Binəqədi seçki dairəsindən öz namizədliyini verib. Görüşdə o, seçicilərinə öz seçki platforması və şəxsi biografiyası ilə tanış edib. Sən əgər bizneslə məşğul olursansa, sən haradasa dövlət qurumunda təmsil olunmuşsansa, başqa bir formada özünün işini, həyatını qurmuşsansa, get o işindən məşğul ol. Deputatın, millət vəkilinin sözü, hərəkəti bir olmalıdır. Saxta olmamalıdır. Yalan danışmamalıdır. Xalqa, seçicilərə verdiyi sözə əməl eləməlidir. Belə olmalıdır millət vəkili. Ona göre ben müracaat edelim ki, siz de bakın bugüne kadar 20-25 yıl ərzində gözünün karşısında öz fəaliyyətiyle, hayat tərziyle kimler sizin diqqətinizi cəlb ediblərsə, kimler düzgün hayat tərzi keçiriblərsə, yalan danışmayıblarsa, saxtakarlıq eləmiyiblərsə, yeri gələndə özünün kariyerasından, hayatından keçib, risk eləyibsə, millet namine, devlet namine. O insanlara ses vermek lazımdır. Deputat böyle olmalıdır. Deputat seçilenden sonra halkın içerisinde olmalıdır. Gece gündüz halkın problemleriyle maraqlanmalıdır. İster küçüğün problemleri, ister evin problemleri, ister adaletsizlik. Yani tabiidir ki, milletvekili ne yol çeken değil, ne başka hansısa bir abatlık içinde meşhur olan değil. Milletvekili kanunların verilmesiyle meşguldur. Eyni zamanda milletvekili üzerinden düşen bir vəzifə ondan ibarətdir ki, kanunların işlemesini təmin eləməlidir. İdarelerin, nazirliklerin işlemesini təmin eləməlidir. Bunu eləyə bilər milletvekili. Bunu mən söz verirəm, siz eləyəcəm. Belə bir milletvekili olmalıdır. Akif Nağı bildirib ki, əgər o deputat seçilərsə, gənclərlə işləməyə hazırdır.